Qazaxıstanın Azərbaycan Respublikası Şəhid Ailələri Müharibə Veteranları Əlilləri Müdafiəsi İctimai Birliyinin hərbi rüşvə. Biz hal-hazırda Ağdam rayonu Çoğlan kəndində Kürdəmirin ilk şəhidi olan Adəm Əliyevin xatirəsinə həsr olunmuş tədbirdə iştirak etmək üçün gəlmişik. Burada bizim dəyərli şəhid anaları Bakı şəhərindən gəlmiş şəhid analarımız, şəhid bacıları və məktəblilər buradadır. Şəhid Adəm Əliyevin anası Akif ana buradadır. Bərdə rayonundan gəlib, Fəxri Qəlibzadənin anası Məhbarə xanım. Çünki mən müharibənin içində görmüşəm. Yəni bizim üçün bəlkə kənardan baxan üçün müharibə kimsə fərqli izah eləyə bilər, hansısa bir dərsdə fərqli bir yanaşma ola bilər. Ancaq biz o müharibənin içərisində olmuşuq. Yəni mən gecənin çölə çıxıb o başımızın üstündən uçuşan o vaxt da alazanlar dediklər, onları görmüşük. Mən atam evə gələndə sevincə görmüşəm ki, atam avtomat verəcək, avtomatını verəcəm onun. Atam elə uşaq sevinci ilə qarşılamışıq ki, biz bugün avtomat atacaq. Mənim atam Kazımov Şahin Mirzəoğlu, 1-ci Qarabağ müharibəsi iştirakçıdır, gönüllü vuruşanlardandır, ehtiyatda olan dəyərli amca baş leytenantdır, pensiyada olan müəllimdir. Yəni bizim gözümüzün qarşısında canlanan elə bir prosesdir ki, bunu kiminsə bizə izah etməyi zənnimcə doğru deyilir. Belə bir deyim var, deyir ki, torpaq su ilə qarışanda palçıq olur, şəhid qanı ilə qarışanda vətən olur. Bizim üçün vətən budur. Mən iradlarınızı haqlı olaraq mənə bir çox şeyləri qəbul edirəm. Ancaq mən şagirdlərimiz adından da bir şey demək istəyirəm ki, həqiqətən də mən neçə vaxtı Sevinç müəllim burada özü şahiddir, Sevinç müəllim nətər ola bilər görən, mən anamızla danışanda da, mən sizə telefonda da dedim ki, yəni siz orada haradasa hələ məni sakitləşdirməyə çalışdınız. Ki, müəllim narahat olmayan tədbir bu səkdə olar, bu qaydada olar. Yəni bizim üçün şəhidin adını almaq, şəhidlə böyümək, şəhidi yaşatmaq. Mən həmişə bir söz deyirəm, kimsə kiməsə qarşı bir bəddua edirsə, deyir ki, üzr istəyirəm, deyir səni ölənə qədər yaşa. Əgər bu günləri insanlar dünyasının cismən olaraq dəyişəndən sonra yaşadılırsa, bu nə böyük bir belə də fəxirdir. Şəhidlərimizin, biz nə qədər şəhid analarımıza təsəllü versək,
ne kadar təhsili versək de, ben bunu bir çox tədbirlər yüksək edirəm. Onların çəkdikləri özünlər. Ancaq bunu da bildirmək istəyir ki, həqiqətən də, ola bilər ki, kimsə təcrübəsizdir, ola bilər ki, kimsə belə deyək də, ürəyindən gələn bir şey, o bəzən olur, deyil, dilimin ucundadır, ifadə edə bilmir. Bəlkə kimsə həqiqətən ailədə görürsünüz, valideyn də övladın istəyir, amma məhəbbətin çatdıra bilmir. Bəzən kənardan elə görünə bilər ki, kimsə buna layiqdir, qətiyyən belə bilir. Yəni, birinci vətəndaş olaraq, insan olaraq, heç kimin haqqı yoxdur ki, dediyim ki, mən həmişə şagirdlərin qarşısına çıxış edirəm. Deyirəm ki, vətən səngərdə əsgər, məktəbdə də təhsil səngərində əsgərləri bizdir. Təbii ki, böyüməkdə olan, yetişməkdə olan gənclər mən bu şeylərə sadiq biliyorum. Hər zaman dəyərlərlə böyütməyə çalışıram. Mən şəhid anaları qarşısında biz bayaqları qardaş qeyd elədi ki, nə qədər hansısa bir kəlmələr belə deyək də yetməz. Kiməsə qarşı hansısa bir söz deyək, onların o şəhidlik zirvəsini özləri qazanır. Şəhid anaları o adı özləri belə deyək, hak ediblər, qazanıblar. Yəni, kimsə bunlardan kənarda nə qədər təskin edilmi, sizi başımıza bu qədər uzaq tuturuq, tuturuq deyilməklə. Çünki onların o qızılı hansı planetə aparsan o qızılı, bunu demək istəyirəm. Təbii ki, şəhidlərimiz bizim ant yerimizdir, dəyər yerimizdir, dəyərlərimizdir. Dediyimiz kimi, vətən sərhədləri, vətəni kimlər qoruyur, əsgərlər qoruyur. Cənab Prezident nə dedi? Dedi ki, biz nə qədər güclü silah-sursat alsaq da, nə qədər texnika alsaq da, onu istifadə edən mərd oğullar olmasa, onlar hamısı əvəzdir. Bəli ki, nə qədər inkişaf etmiş olsaq da, nə qədər silah-sursatla, nə qədər texnikanın təmin olmuş olsaq da, bu günləri şəhidlərimizin qanı bağısına olmasaydı, torpaqlarımız işğaldan azad edilə bilməzdi. Çünki bu ürək işidir, bu könül işidir, bu vicdan işidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, əsgərlərimizi qorusun. Mən haşiyyədən biraz kənara çıxım, mən özüm ixtisas və riyaziyyat müəllimiyəm. Ancaq mənim Türkiyə mətbuatının Kardelen dərgisinin 31-ci ilində 111-ci sayəndə şəhidimin sözləri adlı şeirim yayınlandı. Yəni bunu da sizə çatdırmaq istəyirəm ki, bu kimi məsələlərdə mən özüm də həssas biriyəm. Çünki Allah dediyim kimi bütün şəhidlərimizə rəhmət eləsin. Mənim şagirdim şəhid olur, mənim şagirdim ixtisasını niyə verim riyaziyyat müəllimiyəm? Mənim şagirdim mənə gələndə işğaldan azad olmuş yerlərdə erməninin tarix kitabını gətirir. Ona sual verəndə ki, bu riyaziyyat müəllimidir. Yəni bir humor kimi dedilər. Niyə tarix kitabı? Dedi, müəllimin bizə öyrətdikləri ilə biz onu göstərmək istəyir ki, düşmənin tarixi məhv edək. Hər birinizə təşəkkür edirəm. Bizim elə bir analar, bacılar burada qeyd edilər. Təbii ki, bu şəraitdə biz əlimizdən gələn nə qədər çalışsaq da biraz hava şəraitindən, biraz elə ki, dediyim həyəcanla, ola bilər ki, şagirdlərimiz sizi görəndə, dediyim kimi, o məsuliyyətdən çəkiliblər ki, bəlkə eləməsinlər. Mən kimisə, məni də tanıyanlar bilir də, eləyir də, həqiqətən, dediyim kimi, Ağdamın elə bir ailəsi yoxdur ki, o müharibəni görməsin, müharibəni yaşamasın. Bizim kəndimizdə sursat əlində partlayıb, dünyasını dəyişən bizim yoldaşlarımız olur. Biz uşaqdırdıq, yoldan patron tapırdıq, yəni o hərkəli vaxtında aparıb ocağa atırdıq, qaçıb gizlənirdik. Yəni bizim oyuncaqlarımız silah sursat olurdu. Qardaş qeyd elədi ki, mən bugün Qarabağda, yəni bunu bu sahədə ümumiyyətlə maarifləndirmə işlərində çalışırız, aparılır və dediyim ki, o deyir, biz canlı şahidik, Allah dövlətimizi daim eləsin. Yəni, biz bilirik ki, mən həmişə bir dəvə bir sosial şəbəkədə bir şey paylaşmışdım. Dedim ki, biz vətənsiz, belə deyək də, yurdu istəyənlərdən, yəni biz istəmirik ki, bu vətən yoxdur, işğaldır, bizim orada dəbdəbəli şəraitimiz olsun. Bayaqları qeyd elədiniz, kimisə altına girməkdən, girməməkdən danışdınız. Həqiqətən də biz bütün Azərbaycan uğrunda çalışmalıyıq. Bizim amalımız bu olmalıdır. Bu nə tək sözdə yox, bir-birimizi tanımırıq. Mənim özüm sosial şəbəkələrdən izləyə bilərsiniz. Bu istiqamətdə də mənim bir aktivliyim var. Yəni aktivlik bəlkə biraz onun yanında alt bir qalır. Nə mənada? Özümə borc bilirəm. Biz vətən müharibəsində öz taytuşlarımızla, yoldaşlarımızla müraciət elədik, arxa cəbhədə fəaliyyət göstərdik. Ağdamdan şəxsən 68-ci adam mən idim,
qeydiyyata. Mənim üçün bir fəxr oldu ki, xanı da ailə qəbili, tanıyarsınız. Xanı da zəhv oldu ki, məlumsin, neymişsiniz, haradasınız? Dedim ki, mən orada getmişəm, könüllü olaraq hərbi biletimdən müraciət eləmişəm. Dedi, sizdən də bunu gözləyərim. Hər birinizə mən yenə dediyim qədər təsəlli deyil. Nə qədər bunu verməyə çalışsaq da, bu sizlərlə olan bir şeydir. Allah şəhidlərimizə rəhmət eləsin. Mən sizdən xahiş edirəm. Mən indi hər canlıyam o şeirimi səsləndirə bilməyəcəm. O tədbirin birində olmuşdu. Özüm yazdığım şeirdir. Özüm də səsləndirdiyim şeirdir. Orada əgər məsləhət olarsa təqdim edərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm.